rəhmət eləsin inşallah. Allah günahlarımı bağışlasın. Məna qardaşımız da burdadır. Nafi qardaşımızdır Gürcüstandan. Ölüm Allah tərəfindən bir əmirdir, ay əmir. Yoxluğun qoymadı həsrət dolu gözlərdə səbir. Dostların ağlına gəlməzdi qaza dosta qəbir. Aldı ağuşuna zülmət qara torpaq əmiri. Kavş o dünyada görək ulduzu parlaq əmiri. Deyən övladlarının hər sözünə can atadı. Göydə Allahdırsa torpaqdakı sultan atadı. İki övladı yetim qaldı nicaran atadı. Axtarır balalarının gözləri ancaq əmiri. Axtarır balalarının gözləri ancaq əmiri. İnsanı çəkər qabağa qaytarar dalada. Əmir örmət qoyub ad bilsəyə axsaq qalada. Gürcüstan elində doğma kəndimiz Qaracalada. Qismət olmuş mənə bir dəfə görün sağ əlini.